edirəm, mən özümə hörmət edirəm, mən özümə hörmət edirəm, mən qadınam, mən qadınam. Əgər o insan məni sevirsə, mənə xəyanət eləməzdi, məni başqasına dəyişməzdi. Bunu beynimə yedizdirirsən, yedizdirəndən sonra haftağanı götürürsən, suyla doldurursan, haftağanın üstünə mərhumun şəkli yapışdırırsan, bir dənə də xiyar, badımcan indi kasıbın verənindən götürürsən, üçün dördə bir şəkli təzdən yenə onun üstünə yapışdırırsan, evin dalında, küçədə, orada, burada qazırsan, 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 həmin o xiyarı ora yapışdırırsan. Yapışdırandan sonra o haftağı ilə suluyursan, deyirsən qabağıma çıxdığın gün başıma düşəydi daş, inşallah səni bir də qabağıma çıxartmaz heç bir yoldaş. Deyirsən, bağlayırsan, əbzübillahi minət şeytan rəcim edirsən, tüpürürsən, ürək sözləri bilirsən, çıxıb gəlirsən. Bir müddət sonra qarşıva kimsə çıxırsa, normal bir insanı həyatıma soxursan, danışırsan və o insanı yadından çıxardırsan. Kakoy privet, takoy atvet, həmişə demişəm, həmişə demişəm, hörmət qarşılıqlıdır. Bir insanı özüvə sevdirmək və o insanın sevgisini qazanmaq, ömrü boyu o insanla bir yerdə qalmaq istəyirsənsə, sən neynirsən? Dostlar, o da cındır cındırdır, cındıra xeyri yoxdur. Ümumiyyətlə, fərri adamlardan.